Zaman dəyişibdir atam balası. Qohuma baxanda yada min şükür. Mən yetim kimsədən nəsə ummuram. Ara bir salsalar yada min şükür. İç döyül cüt qazan yeyəndə tək ye. Özcə qoltuğunda bal ye, pətək ye. Ondansa evində quru çörək ye. Allahın verdiyi dada min şükür. Bu fəna mülkünə gələn saç gedib, əcəl yola salıb, gedən xoş gedib. Mən görən ölülər əli boş gedib, quru ad aparıb, o da min şükür. Cənnətin pul ilə olsa hər işi, kəfənə cib tikər mürdəşir kişi. Neynirəm dünyanın mülkünü əşi, çörək də tapıram, su da min şükür. Bir ata olasan, uşaq güdəsən, oğul böyüdəsən, qız böyüdəsən, elçilik edəsən, toyun edəsən, olasan birinə quda, min şükür. Kişi var eşitsə deyilir nələr, nə özü nə də ki fələk dincələr. Kişinin evinə kişilər gələr, çörəyim gedməyib bada min şükür. Haqqı çoxu dedi, baxır kim dedi, kimi sərt kimisi mülayim dedi. Tonqala atdılar, İbrahim dedi, Allahın uğruna o da min şükür. Vay ola dəvəyə qanad verələr, savadsız birinə savad verələr. Nə heykəl qoyalar, nə ad verələr, atamın qoyduğu ada min şükür. Halallıq olanda ruzi də bitmir, Allahın verdiyi nəyinə yetmir. Yetimi sevindir, yaxşılıq etmir, ya sağ ol deyəcək, ya da min şükür.